Müğənni Elxan Qaraxanoğluna ağır itki üz verib. Sənətçinin anası dünyasını dəyişib. İlk az bildirir ki, yeni çağ aza açıqlama verən müğənni anasının qəfildən vəfat etdiyini deyir. Anam rəyindən dəfələrlə müalicə alsa da, xeyri olmadı. Quş kimi köçüb getdi, yatdı, oyanmadı. Bilirəm ki, ürəyində mənə deyəcək sözləri çox idi, amma əzəl aman vermədi. Allah rəhmət eləsin.